1994-cü il. Məkan Səudiyyə Ərəbistanı. Məkkə şəhəri. Kəbə ziyarətgahı. Ümummilli liderimiz Heydər Əliyev müqəddəs Kəbəni ziyarət etdikdən sonra bir qədər kənarda əyləşərək fikir edir, xəyal edir, dua edir. Allahım, Azərbaycanımızı qoru. Allahım, mənə xalqımın etibar etdiyi vəzifəmdə şərəflə xidmət etməyim üçün güc ver. Xalqımın üzərinə axan qara bulutları qovmaqda yardım et. Qasqın düşmüş həmvətənlərimə öz doğma torpaqlarına qayıtması üçün yol göstər. Vətənimin bütövlüyünü bərpa etmək üçün, xalqımın rifahını yüksəltmək üçün dəstək ol. Allahım, kövrələn böyük liderin gözləri önündə bir anlıq həyatı kinolent kimi keçir. O yada salır. Naxçıvanda keçirdiyi uşaqlığını, atası Əlirzanı, anası İzzət xanımı, bacı qardaşlarını, dostlarını. Bu qısa zaman ərzində onun yaddaşında 1939-cu ildə Bakıya gəlməsi, memarlıq fakültəsinə daxil olması canlanır. O xatırlayır. Böyük vətən müharibəsi zamanı Respublikanın gərgin dövründə dövlət təhlükəsizliyi orqanlarında çalışmağa başlayır. Bir qədər sonra Azərbaycan Dövlət Universitetinin tarix fakültəsini bitirir. Sovet dövlətinin əks kəşfiyyatında işə başlayıb Əfqanistan, Pakistan, İranda fəaliyyət göstərir. 1967-ci ildə Azərbaycan Sovet Sosialist Respublikasının Dövlət Təhlükəsizlik Komitəsinə rəhbər seçilir. 2 il sonra Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsinin birinci katibi, 1982-ci ildə isə 20-ci əsrdə dünyaya meydan oxuyan SSRİ kimi dövlətin Nazirlər Kabineti sədrinin birinci müavini təyin olunur. Lakin bu yüksəliş qəflətən enişə səbəb olur. O dövrdə SSRİ-yə başçılıq edən Mikhail Qarbaçov hakimiyyəti üçün böyük təhlükə hesab etdiyi, xalqlar arasında böyük hörmətə və sevgiyə sahib olan böyük Azərbaycanlını vəzifəsindən istifa verməsinə nail olur. Bundan bir qədər əvvəl sevimli həyat yoldaşı Zərifə xanım Əliyevanın vəfatından sarsılan ümummilli liderimiz dövlət qarşısında misilsiz xidmətlərinə rəğmən qarşılaşdığı bu haqsızlıqdan Moskva şəhərində infarkt keçirir. Lakin uca Allahın iradəsi, övladlarının və Azərbaycan xalqının mənəvi dəstəyi və xarakterinin mətinliyi sayəsində tədricən sağlığına qovuşur. Allaha şükür. 2 il təqaüdçülük dövrü başlayır. Azərbaycanla bağlı hər bir məlumatı diqqətlə izləyən liderimiz səhhətindəki problemlərə baxmayaraq, Moskvadakı Azərbaycan nümayəndəliyinə gedərək cəsarətlə 20 yanvar faciəsinə siyasi qiymət verir və günahkarların cəzalandırılmasını tələb edir. Vətəni Azərbaycanın bu ağır günlərində Allah onu doğulduğu Naxçıvana gətirir. Burada o, Naxçıvan Muxtar Respublikası Ali Sovetinin deputatı, az sonra isə onun sədri seçilir. Lakin 1993-cü ildə bir tərəfdən erməni işğalları, digər tərəfdən ölkəmizin cənubunda və şimalında separatçı qüvvələrin fəallaşması, Gəncədə yoluna azmış hərbiçilərin qiyamı yenicə yaranmış müstəqil Azərbaycan Respublikasını parçalanmağa sürükləyirdi. Bu ağır günlərdə xalqımız sevimli liderindən kömək istəyir. Səhhətindəki problemlərə baxmayaraq, xalqın oğlu bu çağırışa müsbət cavab verir. Qısa zamanda ölkə daxilindəki bütün separatçı qüvvələr məhv edilir. Ermənistanla aparılan müharibədə Azərbaycan ordusunun əks hücumları başlayır. Horadiz əməliyyatı ilə düşmənə ağır zərbə vurulur. İşğal olunmuş torpaqlarımız azad olunmağa başlayır. Lakin beynəlxalq qara qüvvələrin təzyiqi ilə atəşkəs imzalanır. Böyük lider bundan maksimum istifadə edir. Neft kontraktları sayəsində əldə edilmiş sərvətin böyük hissəsi dövlətimizin müdafiəsinə xərclənir. Müasir ordu yaradılır. Torpaqlarımızın azad olunması üçün tarixi şərait hazırlanır. Fasiləsiz iş və gərgin əmək dahi şəxsiyyətin səhhətinə öz mənfi təsirini göstərir. Böyük lider bilirdi ki,
işğal olunmuş torpaqları azad etmək, məcburi köçkünləri öz doğma yurt yuvalarına qaytarmaq lazımdır. Lakin buna vaxtı çatmaya da bilərdi. Odur ki, özünün bilik, bacarıq və zəngin təcrübəsini gənc oğlu İlhama ötürür. Onu xalqının gələcək arzularını yerinə yetirmək üçün hazırlayırdı. Məmləkətin Zəngəzur, doğulduğun yer Naxçıvan, yurdun Azərbaycan. Allaha çox şükür, bağışladı bizə səni, bağışladı vətənimizə. Yaşa Azərbaycan, yaşa vətən. Vətən mənə oğul desə nə dərdim, mamur olub qayasında bitərdim. Hələ sağlığında xalq tərəfindən ümummilli lider adına layiq görülmüş bu böyük Azərbaycanlının ruhu qarşısında baş əyirik. Bu il onun 100 yaşı tamam olur. Biz bilirik ki, tarix yazan insanlar əbədi yaşar olurlar. Dünya durduqca Heydər Əliyev də var olacaq. O cismən bizdən ayrıla bilər, ruhən deyil. Özü bir tarix olan Heydər Əliyevi nəinki ölkəmizdə, bütün dünyada örnək olaraq öyrənəcək, yaşadacaqlar. Nur içində yat, böyük lider, böyük müəllim, əmin ol ki, şah əsərin müasir Azərbaycan əmin əllərdədir. Həzrət Məhəmməd deyərdi, heç bir ata övladına yaxşı tərbiyədən daha gözəl sərvət miras qoya bilməz. Həqiqət budur. Ədalət budur. Xalqına biz birlikdə güclüyük deyərək birləşdirən, düşmənini dəmir yumruqla əzən və bütün dünyaya Azərbaycanın fəth edə bilməyəcəyi zirvə yoxdur mesajını verən cənab Ali Başkomandan İlham Əliyev bizimlədir.